ATT Minsk qrupunun Rusiyadan olan həmsədri Igor Xavayev Rusiya Xarici İşlər Nazirinin Azərbaycan və Ermənistan münasibətlərinin normallaşması üzrə xüsusi nümayəndəsi təyin olunub. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova məlumat verib. Nazirlik rəsmisi həmçinin bildirib ki, fevralın 24-dən Vaşinqton və Paris ATT Minsk qrupunun həmsədrlərinin üçlüyü çərçivəsində Moskva ilə bütün təmasları dayandırıb. Onun sözlərinə görə Cənubi Qafqazdakı real vəziyyət danışıqlarda fasilə verməyə imkan vermir. Birləşmiş Ştatlar və Fransa həmsədir kimi əməkdaşlığı dayandırdıqlarına görə, regionda uzun müddətli sülh və sabitliyin bərpası üçün əlavə ardıcıl addımlar tələb olunur deyə Zaxarova vurğulayıb.